Salam dəyərli tələbələr. Bu gün sizlərə kompüter qrafikasına aid onlayn testin izahını verəcəm. Başlayaq birinci sualımızdan. Ekran təsvirinin əsas elementi necə adlanır? Ekran təsvirinin əsas elementi piksel adlanır. Düzgün cavabımız A variantı olar və piksellər raster qrafikasında minimal obyekt sayılır. Bildiyimiz kimi raster təsvirlər əsasən piksellərdən təşkil olunub. Hansı ki Telefonlarımıza və yaxud fotoaparatlar vasitəsilə çəkdiyimiz şəkillər məs raster təsvirlərə aiddir. Yaxınlaşdırdıqda hər hansısa bir təsviri və ya şəkli deyək, görəcəyik ki, həmin təsvir və ya şəkil piksellərdən, yəni nöqtələrdən ibarətdir. Növbəti sualımız, ikinci sual, raster qrafikasının əsas çatışmaya çatışmaya cəhəti hansıdır? Bildiyimiz kimi, raster qrafikasının əsas çatışmaya cəhətləri İlk növbədə pikselləşdirmə hadisəsinin və ya pikselləşdirmə effektinin olmasıdır. Amma B variantına baxın. Burada deyir ki, əsas çatışmayan cəhəti pikselləşdirmə effektinin olmamasıdır. Bu da səhv fikirdir, çünki pikselləşdirmə effektinin olması çatışmayan cəhətdir. Bildiyiniz kimi pikselləri artıq görəndə biz ümumi təsvirlə işləyə bilmirik. Bu bizə mane olur. Növbəti A variantı çap zamanı monitorun ekran həldinin həcmcə böyük olması tamamilə səhvdir. Bu raster qrafikasının çatışmayan cəhətinə aid bir e, tərif deyil. C variantı verilənlərin həcmcə böyük olması, böyük yaddaş tələb elməsi və miqyaslaşdırma tamamilə düzgündür. Verilənlərin həcmcə böyük olması böyük əməli yaddaş tələb edir. Həmçinin də miqyaslaşdıran zaman artıq təsvirin hər hansısa bir hissəsi ilə işləmək olmur. Odur ki, nöqtələr görsəndiyinə görə həmin hissə tam aydın olaraq düşmür. Bu məhz rastr qrafikasının əsas çatışmayan cəhətidir. D variantı ekranda hər bir nöqtənin kodlaşdırılmasının mümkün olmaması. Xeyr, bu rastr qrafikasının əsas çatışmayan cəhəti deyil. E variantı rastr təsvirin istifadəsi zamanı verilənlərin həcmcə böyük olmaması. Burada da olmaması deyir. Buna görə bu da səhvdir tərsin olsaydı raster təsvirin istifadə əzmanı verilənlərin həcmcə böyük olması. Onda bu çatışmayan zəhət olardı. Amma burada olmaması deyirsə, bu artıq düzgün cavab ola bilməz. Odur ki, C variantı düzgün olaraq qalır. Sual 3. Kompüter qrafikasına aid deyil. Kompüter qrafikasının 3 və ya 4 növü deyirdik. Təbii ki, burada fraktal fraktala görə 4 üç növ deyirik. Adətən biz dəstəy öyrəni üç növ, amma fraktal deyən bir növ də var. Odur ki, rastır qrafikası var, fraktal qrafikası var, vektor da var, üçölçülü qrafikada var. Amma Foundry-də bu artıq proqramdır. Ona görə düzgün cavab C variantı olar. Yəni Foundry-də özlə kompüter qrafikasına aid bir proqram deyil. Foundry-də belə deyək, şəkillərdən mətnlərin götürülməsi üçün bir proqramda hansı ki tutaq ki bir şəkliniz var, onun üzərində mətn var, amma siz o mətni götürə bilmirsiniz. Həmin faylı da proqramı var, ora atacaxsınız və avtomatik şəkildə simvollar proqramda görünmüş olacaq. Yəni belə deyək, bunu adətən tələbələr hər hansısa bir PDF-i simvola çevirmək istəyirlərsə onu da istifadə edirlər. PDF-dən hər hansısa bir hissəni kəsirlər, həmin proqrama şəkil kimi atırlar və sağ tərəfdə də artıq simvollarla, yəni Word formatında belə deyək, onu birbaşa Word formatında təqdim edə bilər. File Reader, amma təbii ki, qrafikaya aid bir ə, deməli proqram deyil bu. Odur ki, düzgün cavab deməli burada C variantı olar. Bu kompüter qrafikasına aidd deyil. Növbəti sualımız: Vektor qrafikada obyektlər nədən təşkil olunur? Vektor obyektlə qrafikada obyektlər xətlərdən təşkil olunub. Yəni düzgün cavab A variantıdır. Piksel və nöqtələrdən artıq bu bildiyimiz kimi raster qrafikasındadır. Ona görə bunlar düzgün olmaz. Bir növbəti sual, 5-ci sual. Hansı qrafik fayl tipidir? BMP Paint proqramının genişlənməsidir yüksək keyfiyyətli, belə deyək, pent ilə yaradılmış təsvirdir. TIF sıxılmayan və adətən dizaynerlər tərəfindən istifadə olunan yüksək keyfiyyətli bir qrafik fayl genişlənməsidir. SVX arxivatoru, arxiv proqramçı genişlənməsidir. Belə deyək, XLS Excel-ə aiddir, .docx Word-ə aiddir. Təbii ki, bunlar bir elektron cədvəl, bir arxivləşdirmə, biri də Word, yəni mətn redaktoruna aiddir. PSD isə bizdə Photoshopun genişlənməsidir. Photoshopda qrafik fayl ə demografik redaktoruna görə bunu da götürməliyik. Yəni 1 2 6 olar düzgün cavabımız. Bunu da qeyd eləyək qalsın burda. Növbəti sualımıza baxaq. 6-cı sual. RGB modelində əsasən əsas rənglərdir. Red qırmızı, green yaşıl, blue isə mavi ə belə burdan götürsək göy, yaşıl, qırmızı. Bəli, göy blue, yaşıl green, qırmızı da deməli red. Odur ki, A variantı düzgün cavabımız olmuş olar. Digərləri avtomatik səhv çıxır. Sual 7. Aşağıdakılardan hansı raster tipli redaktordur? Diqqət eləsək foto redaktor deyil daha doğrusu. PhotoPaint Bu raster tiplidir. Ona görə bunu düzgün cavab kimi götürə bilmərəm. Məndə raster olmayanı soruşur. Photoshop rastırdır. PhotoStyler və Paint də rastırdır, amma CorelDraw bu artıq vektordur. Vektor tipli bir redaktordur və genişlənməsi də .cdr-dir. Ha bu şəkildə yadda saxlamaq lazımdır. Yəni CorelDraw da yaradılmış hər hansısa bir deməli faylın genişlənməsi cdr olmalıdır. Növbəti raster qrafikasında minimal obyekt. Minimal obyekt dedik ki, ya pikseldir ya da nöqtədir. Ona görə düzgün cavab C variantı götürəcək. Digərlərinə baxdıqda onsuz da əlaqəsiz bir şeylərdir. Simvol, dairə, palitra, düzbucaqlı. Təbii ki, rasterda biz nöqtələrlə və ya piksellərdən ibarət olduğunu bilməliyik. Sual 9. BMP hansı proqramın məxsus fayl formatıdır? Bu Paintə məxsusdur. MS Paintə, odur ki, A variantı düzgün cavab olar. Photoshop, Excel, Picsa Publisher, CorelDraw bunları təbii ki, heç biri BMP proqramına məxsus deyil. Daha doğrusu BMP genişlənməsi heç bir burdakı proqramlara məxsus deyil. 10-cu sual tam olaraq görək, aha. Kompüter qrafikasının hansı növləri var? Az öncə dediyi raster qrafikası var, rəngli yoxdur, skaner yoxdur, vektor var, fraktal var. Yəni 1 4 5 Çağ variantında ahtarsam C variantı düzgün olar və burada olmayan üç ölçülü qrafikada var. Burada yoxdur deyə biz onu da götürmürük təbii ki. A qara deyilən bir qrafikada yoxdur. Yəni 1 4 5. Sual 11. Qrafik redaktorda, qrafik redaktorda təsvir nə ilə ölçülür? Aha. Qrafik redaktorda təsvir bir nöqtəyə düşən bir, daha doğrusu düymə düşən nöqtələrin sayı ilə, yəni D variantındakı DPI ilə. 1 nöqtəyə düşən, 1 düymə, düymə düşən nöqtələrin sayı ilə dot per inch, 1 düymə düşən nöqtələrin sayı. Odur ki, düzgün cavab C variantı olar. Sual 12-yə baxaq. Raster qrafikasının çatışmazlıqları hesab olunan variantları seçin. Oquyaq bir-bir. Müxtəlif rəng sxemlərinin tətbiqi ilə həllini tapa bilmədiyi üçün təsvirlərdə realizm ananı nələri özünü doğrutmur. Bax bu vektor qrafikasının çatışmayan cəhətidir. Yəni vektorda biz geniş rəng çalarlarından, rəng sıxiblərlə istifadə eləyə bilmirik adətən rasterdakı kimi. Ona görə bu vektorun əsas çatışmayan cəhətidir. Yəni biz bunu götürməyəcəyik, çünki raster soruşur. Ondan sonra təsvirlərin ölçüsünün böyüdilməsi keyfiyyətin kəskin şəkildə aşağı düşməsinə səbəb olur. Bəli. Rasterda artıq yaxınlaşdırdıqca, ölçüsünü böyüttükcə onun keyfiyyəti kəskin şəkildə aşağı düşür. 3. Təsvirlərin həcmi piksellərin sayından asılı olaraq kifayət qədər çox olur. Düzdür. Pikselin sayı nə qədər çox olarsa, təsvirin həcmi də bir o qədər çox olar və bu da mənfi cəhətdir. Ona görə düzgün cavabı kimi götürəcəyik. Təsvirlərin geniş profilli effektlərinin həll variantları kifayət qədər değildi. Bu da vektordur, yəni vektorun çatışmayan cəhətidir. 6. Təsvirlərin saxlanılması, emal edilməsi və ötürülməsi xeyli vaxt tələb edir. Bəli, bu da tamamilə düzgündür. Yəni yenə deyirik, həcm çoxdur deyə bunu saxlamaq, emal etdirmək və ötürmək xeyli vaxt tələb edir. Və 6. Praktiki olaraq raster təsvirləri istənilən səviyyədə vektor təsvirlərinə ixraq etmək olur. Bu artıq çatışmazlığı olmazdı. Və ümumiyyətlə vektorizator deyilən bir proqramlar və açıq ans raster təsvirləri vektor təsvirlərə, deməli, ixrac etmək üçündür amma bu yenə deyirəm çatışmayan cəhətdi kimi sayıla bilməz. Odur ki bunu düzgün cavab kimi götürməyəcək. Bizdə çatışmazlığı soruşursa 2, 3 və 5 düzgün cavabımız olmuş olar. 2, 3 və 5. Daha sonra gələc növbəti sualımız 13-cü sual. Keyfiyyət itirmədən hansı təsvirləri miqyasını dəyişmək olar? Təbii ki vektoru dəyişmək olar. Çünki vektorda bilirik ki xətlərdən ibarətdir. Yəni orada nöqtə yoxdur. Xəttə də nə qədər yaxınlaşdırırıq birə qədər, yəni daha aydın görünəcək, belə deyək. Miqyası heç bir keyfiyyət itirməz. Yaxınlaşdıranda heç bir keyfiyyət itirməz olmaz. Odur ki, D variant. 14. Qrafik təsvirin hər bir rəngi 24 bitlə kodlaşdırılırsa, mümkün olan rənglərin maksimal sayı nə qədərdir? Aha. Belə deyək, bir pikselin pa bunu deyəndə de, bizə qrafik təsvirin hər bir nöqtəsi və əgər belə də oxumaq olar. Hər bir pikseli və ya hər bir nöqtəsi 24 bitlə 24 bitlə kodlaşdırılırsa bir piksel, o zaman ümumi rənglərin maksimal sayı nə qədər olar? Rənglərin maksimal sayını tapmaq üçün bir pikselin yaddaşda tutduğu ədədi 2-nin üzərində yazırıq. Yəni 2 üstdə 24 rəng çalarları olar. 2 üstdə 24 rəng çalarları. Bu da deməli E variantında düzgün cavab kimi deməli var. Ona görə E variantı olar. Deməli E variantı düzgün cavabdır. Keçirik bir növbəti 15-ci suala. Bir pikseli 7 bitlə kodlaşdıran şəkil neçə rəngdən ibarətdir? Yenə də eyni sualdır. Bir piksel, bir piksel yaddaşda 7 bit yer tutursa, 7 bit yer tutursa, o zaman Ümumiyyəni çərçələri netizlər var. Təbii ki, bir pikselin yaddaşda tutduğu ədədi 2-nin üzərində yazaram. Yəni 2 üstü 7. -di. Bu da bizə 128-i vermiş olar. 128 də A variantında var. 16 40 vurulsun 40 nöqtəli ağ-qara qrafik təsvirin informasiya miqdarı nə qədərdir? Ağ-qara əgər sizə deyərsə, bu zaman bir pikselin yaddaşda tutduğu yer 1 bit olacaq. Yəni belə çıxı ki, düsturumuz belə idi. 40 vurulsun 40, nöqtələrin sayı vurulsun nöqtələr vurulsun bir də bir pikselin yaddaşda tutduğu həcm o da 1 bitdir. 40-ı 40-a vuranda, plus da 1-ə vuranda bu eləyər 1600 bit. Cavabda 1600 bit axtarırıq. 1600 bit C variantında var. Olmasaydı bunu bayta bu çevirib o zaman cavab variantına baxmış olar. Yenə deyirəm, ağ-qara qrafik təsvirlərdə 1 bit, bir piksel yaddaşda 1 bit yer tutmuş olur. 17 əjdispley ekranının ölçüləri 1024 * 512 nöqtəli sahənin hər bir nöqtəsi 256 sayda rəng çalarlarından birində ola bilərsə, onda bu oblastı yadda saxlamaq üçün ən azı neçə kilobayt lazımdır? Təbii ki, düsturumuz var və biz sadəcə həcmi hesablamalıyıq. 1024 2 üstü 10-dur. 512 2 üstü 9-dur. Və diqqətliyin, 256 rəng çalarları deyirsə, 256 rəngsalar. Biz bunu göstəririk 2 üstü 8 kimi və deyirik ki, bu 8 bir pikselin yaddaşda tutduğu yerdir. Yəni 8 bit yazırıq təbii ki, bir pikselin yaddaşda tutduğu yer, bir pikseldir. Davam edək, bir piksel yaddaşda 8 bit yer tutursa, bu qədər piksel nə qədər tutar? Təbii ki, bu qədər ə, yəni 2 üstü vuraq 2 üstü 9-u vurmalıyam mən 8 bitə. Düsturumuz belə idi çünki və sonradan da mən bunu kilobaytə çevirməliyəm. Burda qalır 2 üstü 19, 2-ni 8-i də 2 üstü 3 kimi yazıram. Və vuranda eləyirik 2 üstü 22 bit. 2 üstü 22 bit. Mənə də deyir ki, kilobaytla tap. Bitdən də kilobayta keçərkən də 2 üstü 13-ə bölmək lazımdır. 2 üstü 22-ni 2 üstü 13-ü ixtisar edəndə qalır 2 üstü 9 kilobayt. Deməli, 2 üstü 9, yəni 512 kilobayt düzgün cavabımız olar düsturunu mütləq şəkildə bilmək lazımdır. Nöqtə vurulsun, nöqtə vurulsun 1 pikselin yaddaşda tutduğu yer və təbii ki, bir pikselin yaddaşda tutduğu yeri sizə elə bu şəkildə yazsa, çox sadə olardı. Həmişə belə deyir 256 sayda rəngçaları və ya flan qədər rəngçaları palitrada bu qədər rəng var. Bu şəkildə rəng çoxluğu da deyə bilər. Oradan bir pikselin yaddaşda tutduğu yeri tapıb bitlə gətirib qoyursunuz yerinə. Sonra da düzgün cavabı rahatlıqla tapış olursunuz. 512 D variantı. Sual 18 128 x 128 ölçülü raster tipli şəkildə 4 kilobayt yer tutur yaddaşda. Bu təsvir palitadan neçə rəng var. Bax bizdə nəyə indi düsturu yazıram. nöqtə vurulsun nöqtə vurulsun bir pikselin yaddaşda tutduğu yer, bir piksel bərabərdir yaddaşa. Gəlin indi biz nə verilibsə onu yerinə qoyaq. Onsuz da tənliyi özü alınacaq. Ö nöqtələr bunlardır 128 128, yəni 2 üstü 7 x 2 üstü 7dir. Bir pikselin yaddaşda tutduğu yeri bilmirəm. Ona görə mən x yazıram onun yerinə. Yaddaşı da 4 kilobaytdır. İndi təbii ki bu x bitdir də. Çünki bir pikselin yaddaşda tutduğu yeri biz həmişə bitlə deyirik. Bu 4 kilobaytdırsa, bura bitdir, bura kilobaytdır. Eyni ölçü vahidinə çevirməliyəm. Təbii ki bu 4-ü vuraram bitə. Kilobaytdan keçirərəm bitə. Kilobaytdan da bitə çevirəndə biz 2 üssü 13-ə vurmalıyıq. Çünki kilobayt böyükdür. Böyükdən kiçiyə gedəndə 2 üssü 13-ə vurmalıyam kilobaytdan bit arasında asılılıq belədir. 2 vurulsun 13 yazdım. X-i buradan tapmaq üçün nə edə bilərəm? Bax burada 2 üstü 14-dür. 2 üstü 7 vuraq 2 üstü 7 vurulsun x-dir. Bərabərdir 4-ün özü 2 üstü 2-dir. 2 üstü 2 vurulsun 2 üstü 13. Budu edəyər 2 üstü 15. Deməli mən buradan x-i tapacam ki, x = 2 üstü 15 / 2 üstü 14. Bu da 2 üstü 1 eləyir, yəni 2 eləyir. Diqqət eləyin, bizdə x nə oldu? Bizdə x bir pikselin yaddaşda tutduğu yer oldu. Öz də bitlə. Yəni x-in qiyməti 2-dir. Deməli 2 bit. Bir piksel yaddaşda 2 bit yer tutur. Amma bizdən soruşmuruq bir piksel yaddaşda nə qədər yer tutur. Bizdən soruşur ki, neçə rəng var. Əgər bir pikselin yaddaşda tutduğu biz biliriksə 2 bit, o zaman bu ikini, yəni bu hazırdakı bu bir pikselin yaddaşda tutduğu ikini gətirib ikinin üzərinə qoyuram və eləyir 4 bit. Yenə deyirəm, əgər burada bir pikselin Yaddaşda tutduğu yer 7 bitə salsaydıq, o zaman bu 7-ni gətirib 2-nin üzərinə qoyacaqdım, deyəcəydim 128 rəng var. Odur ki, bu aldığımız qiyməti 2-nin üstündə yazırıq və deyirik ümumi 4 bit yazmışam. 4 rəng çalarları var. 4 rəng çalarları var. Və ya 128 rəng çalarları var. Bax bu şəkildə tapmaq lazımdır. Palitradan neçə rəng soruşursa, biz bir pikselin yaddaşda tutduğu yeri tapırıq, sonra da 2-nin üstündə göstəririk. 19. Hansı proqram üçölçülü təsvirlərin yaradılması üçündür? Üçölçülü təsvirləri yaratmaq üçün adətən qarşısında elə onların 3D, 3D Max bu şəkildə yazılır və ya Archicad var, Orcad var. Bunlar hamısı üçölçülü qrafikaya aiddir. Amma burda nə əlavə? Freehand A variantında vektordur. PhotoPaint rastırdır. O vektor. Vektor. Mhm. Mm PhotoPaint rastırdır paint rastırdı. Ondan sonra Photoshop da rastırdı və bir dənə yerdə qalır nə maya. Maya isə artıq bizdə üçölçülü proqramlara aid bir proqramı idi. Odur ki, D variantı düzgün cavabımız olmuş olar. Bu proqramları əzbər şəkildə yadda saxlamaq lazımdır hansı qrafikaya aiddir. Qrafika redaktorlarının genişlənməsi olan hansıdır? Burda var JPG, BMP və PSD. Gördüyünüz kimi, JPG ən çox istifadə olunan genişlənmələrdən biridir, raster qrafikasına aiddir. Həmçinin BMP, PSD də biri Paint-ə, biri də Photoshop-a aiddir. Yəni burda olanların hamısı qrafik redaktorların genişlənməsidir. B variantında PSD düzdür, JPG düzdür, amma XLS artıq elektron cədvəllərə aiddir. Odur ki, B variantını silirəm. C deyir. CorelDraw-a düzdür, PSD Photoshop-a, tekst isə mətn redaktorlarına aiddir. C-ni silirəm. PNG və JPG qrafik redaktorlara aid olsa da, AX artıq audio formatların genişlənməsidir, yəni multimediya belə deyək. Multimediya proqramlarının genişlənməsidir. Odur ki, AX-a görə mən bunu silməliyəm. Düzgün deyil. Buraq qrafik redaktor deyil. Burada da textdir və exe. Bu icra olunan faylların genişlənməsidir. Text də e, mətn redaktorudur. Odur ki, bu ikisini də silə bilərəm və E variantında silirəm. A variantı düzgün olaraq qalmış olur. Bir növbət sual. Heç bir sıxılma üsulundan istifadə olunmayan genişlənmə hansıdır? Bu dizaynerlərin yenə deyirəm istifadə etdiyi tif genişlənməsidir. Adətən tif 2-də f formasında, bir f da yazılır. Yəni tif 2f və ya tif 1f birdən də f olur. Ona görə düzgün cavab burada C variantıdır. Digərlərində isə sıxılma üsulundan adətən istifadə edilə bilər və digərləri də JPG-də, GIF-də, PNG-də, PDF-də ümumiyyətlə tifin özü də bunlar hamısı raster tipli qrafik redaktorların genişlənməsidir. Yəni raster təsvirlərin genişlənməsidir. Amma burada sıxılma üsulundan istifadə olunmayan deyilsə, bu tipdir. C variantı. 22. Vektor qrafikası, qrafikası üçün hansı qurğu istifadə olunur? Təbii ki, streamer yaddaş qurğusudur. Bunu nə edirik? Biz vektor qrafikasında printer çap üçündür. Skanerdə məlumatı, yəni qrafiki məlumatı kompüterə ötürür. Qrafiki məlumat də deyəndə, yəni vektordan söhbət getmir, ümumiylə kağız üzərində olan bir məlumat təbii ki kompüterə köçəndə şəkillər formatına, yəni qrafika formatında köçməlidir. Bu da xüsusi bir qurğudir vektor qrafikası. Amma digitizer artıq qrafiki planşet deyirik, hansı ki orada xətlərdən istifadə edirik. Məhz bu da vektor qrafikasına aid bir qurğudur. Yəni digitizer qrafiki planşet deyirik, orada müxtəlif qrafikləri biz yara da bilərik və digitaizerdə ona görə vektor qrafikasına aiddir. Plotter də printerin böyük formasıdır. Bu da çap üçün istifadə olunur. Yəni vektor qrafikası üçün xüsusi bir qurğu deyil. 23-cü sual: tikinti və mebel sahələrində layihə, layihələndirmə istifadə edilən proqram hansıdır? Bu deməli Archicad-dır. Ondan sonra orada var. MasCAD riyazi modelləşmədə istifadə olunur. OrCAD var, əsasən elektron qurğuları layihələndirilməsində istifadə olunur. Sonra var orada AutoCAD. AutoCAD-da üçölçülü modellərin yaradılmasında istifadə olunur və bir də Paint var ki, ən sadə qrafiki redaktor. Və bunları yaxşı şəkildə oxumaq lazımdır. Üçölçülü qrafikaya aidddir təbii ki, bunlar hamısı arxitektin sırf fikr, tikinti, mebel və sair sahələrdə layihələndirmədə istifadə edilən proqramdır. Yəni ki, coğrafiya oxuyanlar ArchiCAD-dan və ya AutoCAD-dən istifadə edirlər. 24. Elektron qurğuların avtomatlaşdırılmış layihələndirilməsini həyata keçirən proqram hansıdır? Elektron qurğuların avtomatlaşdırılmış layihələndirilməsini həyata keçirən OrCAD-dir. Yəni düzgün cavab B variantıdır. Hətta bu bir dəfə qəbul imtahanına düşüb belə də sual ki, elektron qurğuların avtomatlaşdırılmış layihələndirilməsini həyata keçirən yeganə proqram ArchiCAD-dır. Orda tələbələrin çoxu yeganə sözünə aldanmışdı, amma o bilmək lazımdır ki, elektron qurğuları ümumiyyətlə arxitektlən layihələndirmirlər. Elektron qurğuları orkadrla layihələndirilir. Odur ki, B variantı düzgün cavab olar. Sual 25. 2024 2024 16 və RGB təsvir yaddaşda nə qədər yer tutar? Yəni 16 dənə biz təsvirimiz var və hər birinin də ölçüsü bu qədərdir. Plusta RGB rəng modelindədir. O zaman biz birini tapıb birinin həcmini tapıb sonra 16-ya vuracağıq və ümumi yaddaşda olan deməli həcmini tapacağıq. 1024 1024 bu 2 üstündür vurulsun 2 üstündür. Təbii ki, 1024 2 dəfə istifadə olunub və RGB rəng modelidirsə, mən vurmalıyam 3 bayta. Dərs müəllim 24 bitə, bitə vurun. Biz 3 baytı bildiyimizə görə bir də kiçik ölçü vahidindən istifadəmiyə. Elə birbaşa bayt yazdaq, çünki nəticə də megabayta keçirəcəyi burdan da göründüyü kimi. Bax bunu vuranda eləyir 2 üstü 20 vurulsun 3. Bu baytdı məndə, düzdür? Hələ ki mən bir dənə təsvirin ölçüsünü hesablayıram. Ona görə 16-nı istifadə edəməmişəm. Baytı da mən megabayta keçirəndə əvvəlcə kilobaytə 2 üstə böləcəm. Kilobaytdan da bayt megabayta keçirəndə 10-a böləcəm. Yəni ümumilikdə 2 üstü 20-ni 2 üstü 20 vurulsun 3-ü 2 üstü 20-yə böləcəm. Burda 2 üstü 20-lər ixtisar gedəcək, qalacaq 3 megabayt. Bir təsvir üçün Bir təsvir üçün 3 üç megabaytdırsa bir təsvir. Onda məndə deyir ki 16 dənə təsvir. Çünki 16 deyir axı ölçüsündə 16 təsvir yaddaşda. O zaman 16 x = bərabərdirsə 3-ü vururam 16-ya. 301 başa da 16-ya vura bilərdi. 48 megabayt etmiş olar. Ona görə açıq sualdır 48 megabayt. Bir növbət sual 26 aşağıdakılardan hansı üç ölçülü qrafik redaktorlara aiddir? Photoshop rastırdır. Illustrator vektordur. V yazıram qısa. Bura R er yazıram. CorelDraw vektordur. 3D Max bəli, üç ölçülü qrafika aiddir. ArchiCAD üç ölçülü qrafikə aiddir. İkisinin də elə birləşməsinə yazıram 3 ölçülü. Macromedia Freehand vektordur, Paint də rastırdır. Odur ki, bunları bildiksə 4-5i rahatlıqla seçə bilərik üçülcünü soruşur bizdən. 27-yə baxaq. 16x16 qara-rəngli təsviri yaddaşda saxlamaq üçün belə deyək, yaddaşda nə qədər yer tutur? Təbii ki, ağ-qara deyilsə 1 bitə vurmalıyıq biz nöqtələrin sayını. Yəni bir piksel 1 bit tutur. 16 2 üstü 4-dür. 16 2 üstü 4-dür və 16-nın kvadratı belə deyək, neçə eləyər? Təbii ki, 256 eləyər. Bunu da bilirsiz. 1 bitdə bir pikselin yaddaşda tutduğu yerdir. Deməli 256 bit eləmiş olar. O da ki düzgün cavab 256 bit, yəni A variantı olar. Növbəti sual 28 RGB rəng sistemində ağ rəngin kodu hansıdır? Ağ rəngin kodu FFF, yəni 6 dənə bu şəkildə ikisi burada, ondan sonra ikisi burada. Hətta bir F-i mən deyəsən çox yazmışam burada. 1 2 3 4 5 6 dənə F olmalı idi. 6 dənə F formasında görünər. İndi Paint proqramını burdan açsaq paint proqramını açsaq burdan. Orda da görərik ki RGB rəng modelindən istifadə olunaraq müxtəlif rəngləri biz yarada bilərik. 0 0 0, yəni altıdan 0 olanda artıq bu qara rəngin kodu olur. Aha, burada edit colors-a girəyəm və bu hissədən gördüyünüz kimi hamısı sıfır olsa, bunu da sıfır elədim. Görürsüz red bu tərəfdə, red, green, blue. Görürsüz hamısı sıfırdır, qara rəngdədir, burada göstərir. İndi mən hamısını 255 eləyəcəm. 255 Artıq artıq bu ağ rəngdə olacaq. Deyirsiz müəllim, indi orada FF yazılı baxı. Burada da 255-dir. Yəni FF e, 16-lıqsa sistemindədir. Burada isə onluq sayı sistemində verilib. Və biz də nəyi bilirik? Bilirik ki, 255 onluqdadırsa, bunu 16-lığa keçirəndə, yəni 16-ya bölə-bölə gedəcəm. Nəticədə alınacaq FF. Yəni bu onluqda bunu çevirsəiz 16-lığa, birbaşa da FF alındığını görəsiz. Sadəcə bu FF-i 255 Ondan sonra 255 formasında yazmaqdansa elə qısaca olaraq bu 255-i 1 FF-dir. Ona görə bu şəkildə 16-lıq sayı sistemində yazmış olurlar. Gördüyünüz kimi burada mütləq bilmək lazımdır çünki bunlarda qəbul e, qəbuldan əvvəl model suallara düşmüşdü. Yəni 255 255. Burada üçü də 255 olsa, ağ rəngdə hamısı 0 olsa, qara rəngdə məsələn belə bir şey deyir. FF0000. Fikir verin, red, green, blue. Əgər bu şəkildə yazılsa, mən dediyim kimi, yəni FF, ondan sonra 20 və burada da 2 dənə 0 olsa, ümumilikdə 6 dənə olmalıdır. Artıq nə olacaq? Fikir verin. Red, hərf ardıcıllığını yaddan çıxartmayın. Green və blue. Yəni artıq red-də var. Bu tərəf qırmızıdır deyə FF Artıq qırmızı rəngi sırf qırmızı rəngi vermiş olacaq. Və ya bura 2dən 0 olsa, bura F olsa 2 dənə bu hissə deməli 0 olsa, green artıq gördüyünüz kimi deməli yaşıl rəngi verəcək. Sırf yaşıl rəngi və ya burada FF olsa, ən axırda ortalarda 0 olsa, bu artıq bizdə B, yəni bulu rəngi vermiş olacaq. Gəlin burada yoxlayaq. Bax tutaq ki 255-in yerinə 0 yazıram, ikincini yoxlayıram. Green, yəni bu hissəyə 255 saxlayıram, blue hissəsində 0 eləyirəm. Gördüyünüz kimi bizə yaşıl rəngi vermiş olur. Bunu da yoxlayaq göyü. Deməli bu ikisi ilk 2 iki dənəsi 0 olar. Bulunun özü isə 255 olar. Yəni FF olar. Gördüyünüz kimi göy rəngi vermiş olar. Yəni bu kodları da həzmər şəkildə yadda saxlayın ki, bir problem olmasın imtahanda. Və indi sualımıza yenidən gəlsək, bəli. Burada düzgün cavab deməli olar ağ rəngdirsə hamsi FF olmalıdır. D variantı olar. Sadəcə burada bir if olmamaldı. 6 dənə F olmalıdı. Bir növbəti sualımız, deməli 29-cu sual RGB rəng sistemiində qara rəngin kod hansıdır? Qara rəng dedik ki, hamısı 0 olandı. Yəni düzgün cavab A variantıdır. Görək burda səhv eləməmişik. 1 2 3 4 5 6. Bəli, 6 dənədir. Bu artıq düzgün cavabımız olmuş olar. Sual 30. Vektor faylların genişlənməsi hansıdır? Vektor təbii ki, PSD deyil. Windows meta fayl bu düzgündür. CGM bu da düzdür və EPS bu da vektor faylların genişlənməsidir. Amma JPG və PNG artıq rasterdır. Odur ki, 2 3 4 sıfır pullar vektor faylların genişlənməsidir. Bunları yadda saxlamaq lazımdır. Bundan əlavə CDR var. Daha sonra CDR-dən sonra var idi AI, Adobe Illustratorun genişlənməsi idi. Sonra Freehandin genişlənməsi var idi, hansı ki, F həşlə başlayırdı. Yəni 1 2 3 4 5 və bunlar da var idi. Hansıdır? Freehand makromedia freehandin genişlənməsi idi. Bunlar da vektor idi. Amma PCD, JPEG, PNG bunlar hamısı rasterə aiddir. Odur ki, biz 2-ni, 3-ü və 4-ü düzgün cavab kimi götürməliyik 30-cu sualda. Və bu da bizim sınağım Aha, sonuncu sual idi bu. Sualların izahı ümid elirəm. Kompüter qrafikasından da hər hansısa bir sual düşsə, qi düşəcək, çünki hər il düşür. Həmin sualı düzgün yazacaqsınız. Sağ olun. Növbəti videolarda görüşənədək.